Kardeşim 18 yaşında gideceğim. Diyerek gideceğim. Çölüm olarak her bir hükmete gidip. Allah şad olsun. Mülhane Hanım, bilirəm siz de şehit bacısısınız. Şehit Rövşan Ağamaliyevin bacısısınız. Hem de ki büyük hərbçi nəslinin davamçısı. Ata da bildiyiniz adınız məlumata göre, ata da uzun müddət hərb sahəsində çalışır. Eyni zamanda bugünkü gündə də hərb sahəsində işləyənlər, çalışanlar nəsli yenə davam etdirməkdədir. Bugün şəhid Fəqani Füzuli oğlu Məmmədovun anın mərasimi tədbirinə keçiriləcək. Bugünkü gündə hazırlıq gedir. Bugünkü gündə biz öz ziyarətçilərimizin bir neçəsiyle müsahibə edirik. Eyni zamanda sizden de bir hərbçi bacısı kimi vətən müharibəsində şəhid olan övladların keçdiyi döyüş yollarına kiçik bir xatırlatma və öz eyni zamanda şəhid balamız Xəqani haqqında sözlərinizi və qardaşı haqqında bir zökəmə bizimlə bölüşməyinizi xahiş edərik. Qardaşım Rövşən Ağamaliyev 18 yaşında qəhrəman olub, Neftçala rayonundan könüllü olaraq gedib, heç yaşı düşmədən. Neçənci ildə gedib? 93-cü ildə gedib, Ağdam bölgəsində döyüşüb. Orada da şəhid olub, Ağdamın alınan günü. Atam hərbçi olduğuna görə, indi hamı o vaxtın Sovet hökumətinin əskərləri, zabitləri olub. Atama xəbər gəlir ki, evladı gəl apar. Çünki qardaşım az yaşından böyük qəhrəmanlıqlar eləmişdi. Erməni neçə tankını, neçə əsgərini məhv eləmişdi. Atam dedi, mənim əgər evladım o yola özü könüllü olaraq gedibsə, mən onu gedib oradan gətirmərəm. Mənim oğlum. Vətən torpağında da dəfn olundu. Deməli, Ağdamda, Ağdamın iyunun 23-cü günü şəhid olmuşdu və həmən günü Ağdam alınmalıdır. Orada tankı və 3 ekibaşı ilə bir yerdə yanmışdı və qalmışdı orada. Şəhid oldu. Şəhid olmuşdu, bəli, bütün sənədlərlə, bütün əsaslarla. Allah rəhmət eləsin, Ulu Öndərimiz Heydər Əliyevin zamanında nə yaxşı ki, Azərbaycana gəldi. Demək olar ki, şəxsən mənim qardaşımın adının ucalmağında, şəxsən mən onun ruhu qarşısında baş əyirəm. Çünki Heydər Əliyev onun adını yüksək səviyyədə verdi, qəhrəmanlığını verdi. Bəli, qəhrəmanlığını verdi, Qızıldan üstünü ucaltdı Neftçala rayonunda. Yəni, hər bir şey yüksək səviyyədə. Bugün mən fəxr edirəm ki, mən şəhidin bacısıyam. Və mənə bir söz demək haram olar ki, unutmaq. Bugün, unutular. Bəli, bugün Vətən Müharibəsi şəhidi Fəqani Füzulinin timsalında bütün şəhidlərə bütün şəhidlərə ruhu uca, məqamı uca olsun deyirəm. Çünki biz onlara mən onlara bir təşəkkür borcum var ailələrinə, valideynlərinə, şəxsən özlərinin ruhuna bizim alınmayan. Deyirlər köhnə şəhidlər, təzə şəhidlər, xeyr. Torpağımız birdirsə, bayrağımız bir dalğalanırsa, yəni bizim köhnə təzə şəhidimiz yoxdur. Bütün şəhidlərimiz, yaramız necə təzə. Təzədir. Hər dəfə toxunanda qanı axırsa, deməli şəhidlərimiz hamısı biz üçündür. Mən şəhidə xiyabana gələndə ilk öncə Nəmalı məzarları ziyarət edirəm. Çünki onların gözü yoldadır. Onlar da yerlərini arzulurlar. Mən də o arzudayam. Yəni, güman var inşallah orada tapılan şəhid məzarlarından. Yəqin ki, bizim də şəhidimizin bir gün nəşi gələr. Məzarı tapılar. 7 ildir mən şəhid ziyarətindəyəm. 7 ildən çoxdur. Haradasa bir 6000-dən çox şəhid ziyarət eləmişəm. Evlərində olmuşam, bölgələrdə olmuşam. Çəkinmədən, heç bir yağış, soyuq, qar, heç vaxt hiss eləmədən özümə bir can borcu bilmişəm. Hər bir getdiyi məzarın başında qardaşım deyə almışam. Çünki həqiqətən də onlar böyük bir iş gördülər. Çox sağ olun, İlhamə xanım. Sizə təşəkkür edirəm. Bütün şəhidlərimizə Allahdan rəhmət diləyirik. Hər birimizin adından və şəhidlərimizi ziyarətə gəlmək hər birimizin mənəvi borcudur. Çox sağ olun. Müharibəsi şəhidi Məharət Ramil oğlu Həsənovun məzarı başındayıq. Eyni zamanda
anamız Xuruma xanıma dəstək et. Onun dərdlərinə şərik et. Bugün nəhayət haqqında ana öz xatirələrini bölüşmək istəyir. Öz ürək sözlərini demək istəyir. Eyni zamanda məharətin timsalında həm də bugün Xəqani Məmmədovun anım mərasimidir. Birazdan tədbir başlayacaq və tədbir başlayana qədər istədik ki, şəhidlərimizin anası ilə söhbət eləyək. Xuruma xanımla bizimlə bölüşsün təəssüratlarını, xatirələrini. Həsənov Nəharət Ramil oğlu. Övladım 4 dəfə Şirvan şəhərinə könüllü gedib yazıldı. Vətəni sevən, qəhrəman oğlu idi ki, vətəni hər şeydən üstün bilib getdi. Oğlumla fəxr edib qürur duyuram bir ana kimi. Oğlum mənim hər şeyim, sirim sirdaşım idi. Bugün Xəqani balamızın cənnətdəki mövlud günü. Bir an için danışmak çok çetindir. Allah heç ana evlad etkisi vermesin. Allah bütün şehitlerimizi rahmet etsin. Yaralı gazilerimizi şehit etsin. Kamran İlqaroğlu Fərəcovun anası Reyhan xanımdır. Bu da həmçinin bugünkü gündə ziyarətə gəlir övladını. Övladını timsalında bütün şəhid övladları ziyarətə gəlir. Könül bacımızda şəhid analarına dəstək olan Könül bacımızda 1-ci Qarabağ müharibəsində şəhid olan Sabirabad şəhidi. Şəmsəddin də əmsinin qisasını almaq üçün döyüşlərə qatıldı. Döyüşlərdə öz qəhrəmanlıq şücaətini nümayiş elətdirdi və vətənimizin, xalqımızın, millətimizin yolunda canını qurban etdi. Hər bir şəhidlərimizə rəhmət eləsin, valideynlərimizə, valideynlərinə də Allahdan səbir diləyirik. Allah bütün şəhidləri rəhmət eləsin, yerləri cənnət eləsin. Mənim oğlum çox gözəl oğlum. Qismət eləməsin. Allahların şad eləsin, yerlərin cənnət eləsin, cəmi şəhidlərimizin, cəmi balalarımızın. Röya Misil oğlu Məmmədovun məzarı önündəyik. Bugünkü gündə ziyarətçilərimizdən biri də həmçinin Röyalın atası Misil müəllimdir. Misil müəllim də ziyarətə gəlib, oğlunu ziyarətə bir neçə kəlmə o da bizimlə görüşməyi istəyər. Allah bütün şəhidlərə rəhmət eləsin. Yeri beşdə olsun. Yeri beşdə olsun. Misil dayı biraz kövrək insandı. Misil dayıyla biz bütün bölgələrdə şəhid ziyarətlərində olmuşuq. Yəni, çox mükəmməl bir insan. Bu cür mükəmməl insanın real kimi evladı mütləq olmalıydı. Çünki qəhrəmanlıq nümunəsi ata və oğul. Eyni zamanda bugün PTG-nin viziri Zeynal Alimoğlu Zülfüqarlının ziyarətinə gəlmişik. Şələlə xanımdır. Övladını vətən üçün yetişdirən analardan biridir. Bir faktı vurgulamaq istəyərdim ki, Zeynalın əmsi də uzun illərdir ki, Rusiya Federasiyasında, indi dəqiq deyə bilmərəm. Raul Rızayevin, bəli, bəli. Raul Rızayevin afseri olub. Həmçinin də Zeynal Zülfüqarlı böyük bir hərbçi nəslinin davamçılarındandır. Akim Zülfüqarlı Zeynalın əmsidir. Azərbaycanlı paraşütçülərdən biridir. Akif. İki qardaş hərbçidir. Bəli, bəli. Bunu yəni vurgulamaqda səbəb budur ki, hərbçi nəslinin davamçısı olaraq şəhidimiz əmrlərini yolunu davam etdirdi. Eyni zamanda 1-ci Qarabağ müharibəsində şəhid olan böyük qardaşlarının qisasını yerdə qoymadı. Şəralə xanımın bir övladı da hərbçidir. İkisi, üçü. Üçü. Mən bir vasitə bilirdim. Qızı Xəyalə də hərbçidir. Nasif də. Nasif də hərbçidir. Yəni, bugün şəhidimizin davamçıları həmin ailədə, həmin ocaqda yetişməkdədir. Və balaca balası, körpə balası. Zeynalın, Zeynal Zülfüqarlının ölümündən 8 gün sonra onun adını yaşadan daha bir övladımız dünyaya gəldi. Bəli, o da inşallah hərbiçi olar. Bugün o da, yəni, valideynlərinin, yəni babasının, nənəsinin arzusuna rəğmən eyni də kökü davam etdirəcək. İnanırıq ki, kökü davam etdirəcək, soy davam etdirəcək. Balaca Zeynal Zülfüqarlı da hərbiçi olacaq inşallah. İnşallah.
Bunu götürdüm. Bəli. Alim müəllimin müsahibələrində mən bu faktı, məlumatı topladım. Ona görə bu açıqlamanı vermək istədim. Və aprel şəhidimiz Rahil Ərəbinin anası yanımızdadır. Aprel şəhidində, aprel müharibəsində şəhid olan, qəhrəmanlıqla şəhid olan Ərəbli Rahilin anası da bu gün ziyarətə gəlib, övladlarımızın məzarlarını ziyarət eləyir və öz sözlərini də demək istəyir. Allah rəhmət eləsin bütün şəhidlərə. Şəhidlər haqqında qarım çatmıram, boğuluram. Eləcə də öz evladım könüllü getdi dedim, amma heç vaxt dedi, gələmir. Mən şəhid olmağa getmirəm. Mən Şuşaya bayraq salacağım. Təəssüf. Təəssüf ki, sala bilmir. Onun davamçıları 22-23 şəhid yerinə yetirdi. Mən onda gəldim dedim ki, bana ağzın yerinə yetirdi. Bu sizə böyük bir təsəllidir. Bəli. Şəhidlərimizin qanını yerdə qoymayan gənclərimizin timsalında bütün Azərbaycan şəhidlərinə Allahdan rəhmət diləyirik. Övladı qalanlara övladlarının adına layiq döyməsini diləyirik. Amin. Vətənin heç bir anaya göstər. Onlar başımızı uca elədi və bu gündə ayaqda qalmağımıza görə mənəvi cəhətdən bir haqq kimi, bir millətin nümayəndəsi kimi onlara borcluyuz. 90-cı ildə mən Manchester-a burada işləyəndə Məhd həkim elədi. Babayı dedi ki, işdə yenə. Mən onda 90-cı müharibələr təzə başlayırdı. 88-ə başlamışdı. Topxana meşəsinin müsibətlə onda orada nümayişlər gəlirdi. Mən orada iştirak eləmişəm. 87-də 88-də. Təsəvvür eləyin, həmin o kim fikirləşərdi ki, asası müharibəni, siz öz cavanlığın 18-20 yaşında, mən 19 yaşında, mən 18 yaşında olan qadının uşağı 20 yaşında öz evladı gələ, oturmaqları ala. O nümayişdə atası da iştirak eləyə, anası da iştirak eləyə. Pirus gedə, onun evladı gedə, həmin o torpaqları ala geri. Təsəvvür edin, həmin o nümayişdə mən iştirak eləməyə gedəndə anam dedi, getmə. Özü qorbala, heç yerə getmə. Sadəcə olaraq o demək istəyirəm ki, uşaqların bu kücayəti, bunların qanında qaynayan, o genində qaynayan, o vətənpərvərlik, təsəvvür edin, vətənpərvərlik onların qanında, canında olub, həqiqətən də. Təsəvvür edin, Zeynal şəhid olmamışdan qabaq ki, həm də Hüseynov onun komandiri olub. O şəhid olanda 28-də, Kəlbəcərdə, Murovdağda. O özünə söz verib ki, həm də onunsa söz vermişdi Murad Mirzəyevdən sonra, mən sən qanı yerdə qoymayacaq. O da minamiyyətlə vurmuşdular, o sırdıq yerdən şəhid olmuşdu. O təsəvvür edin, onun qanını yerdə qoymayacaq. O qədər, hər dəfə yuxumuza girəndə, mama mən ölməmişəm. Amma mən ölməmişəm. Təsəvvür edin. Yox, yox. Bəli, bəli. Daima yaşayacaq. Hə, mama, oğlum da hərbiçi olacaq, dedim olacaq oğlum. Oğlun hərbiçi olacaq. Oğlun hərbiçi olacaq, inşallah. Sənin kimi xətəqi hərbiçi, afisər hərbiçi olacaq. İnşallah, inşallah. Şəhidlər ölmür. Şəhidlər mənəm zirvədə olan. Yaşayan, həmişə yaşayan Allahın ən gözəl bəndələridir. Thank you.
tek değil.